Salam əziz kanal izləyicilərimiz. Bu gün sizə Masazır kəsəbəsi, Qurtuluş 93 yaşayış kompleksinin arxasında belə bir 3 otağlı, gözəl, təmir olunmuş həyət evi təqdim edirəm. Qeyd edirəm ki, F təcili satılır, sahibi tərəfindən satılır. Evin kupçası var, torpağın evin kupçası var. Sadəcə olaraq tarıfsız olduğu üçün evdə yaşayan adam çoxdur, ona görə satılırlar. Deməli ev əvvəl 2 otağlı olub, sonra mətbəxi bayıra çıxardılar, 3 otağlı ediliblər. Baxın buranın laminatını tökülüb, amma Yəni, üstün çorlu polo üstün istiklavaatı hazır vəziyyətdə var. Belə bu yaxşıca tökülüb burdan yuxarımdan görmək olur. Bura eləyiblər evin mətbəxi təsadü. Yəni qapını açdın, darvazanı açdın, girdin evin mətbəxinə. Bax, yeri tamət daşdır. Ev hal-hazırda 3 otaqdan ibarətdir və evdə yaşayış var. Əlavə heç bir xərci ehtiyacı yoxdur. Qazı, suyu, işığı, kanalizasiyası bütün sistemləri hazır vəziyyətdədir. İndi daxil olaq evin içi ilə otaqları ilə sizi yaxından tanış eləyim. Bura bir daha sizə göstərirəm. Qiymət çox sərfəli bir qiymətdir. Təzədir, satılır. Yəni evin də kupçası var, torpağının da kupçası var. Əziz izləyicilərimiz, biz evin koridorundayıq, dəhlizindəyik. Bax, girdiğiniz kimi evin girişi var. Girişdən sağ tərəfdə yerləşir böyük bir otaq. Bura əslində qonaq otağıdır. Sadəcə olaraq buranı yataq otağı kimi istifadə ediblər. Baxın, belə bir ölçülərdə otaqdır. Yerli poldur. İstəyirik e, İran peci Vasitəsinəmdir. Bu belə. Burda başqa bir otağı var. Evin kombisi də var. Kondisioner də var. Hazır vəziyyətdə gördüyünüz kimi bura da bir otaqdır. Pəncərəsi işıqlıdır. Həyətinə baxır pəncərəsi. İki pəncərəsi var bu otağın. O belə bir otaqdır. Hazır. Çox sərfəli bir evdir. Yəni mən bilirəm ki, bizim kanalda bu ev, belə bir evlər axtaran müştərilərimiz çoxdur. Elə yəni, olarsa inşallah qismət olar. Bura da evin sanitar qovşaq hissəsidir. Baxın, belə bir sanitar qovşağı var. İndi keçək evin o biri otağına sizi tanış edim. Əziz izləyicilərimiz, bura da evin üçüncü bir otağıdır. Gördüyünüz kimi 3 otağdan ibarətdir. 2 yataq otağı, 1 qonaq otağından ibarətdir. Mətbəxi də çıxardılar evin ki, həyətin girişinə. Bu mətbəx də burdadır. Yəni bura hava girmir, qəşəng səliqəli bir yerdir. İstənilən havada buradan istifadə etmək mümkündür. Baxın, aristonu da var. Aristonu da burada gördüyünüz kimi var. Kombi sistem qayd etdim kimi var, amma kombinin özü yoxdur. Yəni istəyə görə kombini alıb qoya bilərsiz. Deməli, ev e, təzə satıldığı üçün 40.000 manata təklif olunur. 3 otağlı e, həyət evi 40.000 manata Qurtuluş 93 yaşayış kompleksinə yaxın yerdə yerləşir. Məktəbə, bağçaya dayanacağa, bütün yaşayış obyektlərinə Yaxın yerdə yerləşir. Kanalı abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.